Birinci sual. Deyir ki, sahələrə həqiqi ədədləri daxil etmək üçün verilənlərin hansı tipindən istifadə olunur? Ümumi bilmək lazımdır ki, aksisdə verilənlərin tipləri cəmi 9 dənədir. Bunlar auto-number'dır, sonra currency'dir, yes, no'dur, all object'dir, hyperlink'dir, long text, daha sonra short text, yəni memo aiddir. İndi mən onu istəyirəm ki, sizin üçün göstərim slayd formasında. Çünki bu cür deməkdən bilirəm ki, sizin yadınıza çox da düşmür. İndi mən açıram verilənlər bazasının dərsini və ən sonuncu slayd vərəqini keçid edirəm. Burada baxın nələr yazılıbdır. Saat tipləri. Text, memo, number, date, time, currency, auto number, yes, no, all object, hyperlink. Bizdən istənilən ədədlərin daxil edilməsidir. Həqiqi ədədlərin daxil edilməsidir. Təbii ki də həqiqi ədədlər olacaqdır number. Bizdən həqiqi ədədlər istəyir. Həqiqi ədədlər olacaqdır number. Currency məbləğlə bağlıdır. Məbləğ. Ümumiyyən ingilisini bilirik də, currency məbləğ deməkdir. Auto number avtomatik sıralayır ədədləri. Float ümumən saat tipi deyil, integer də saat tipi deyil. Və cavabımız olacaqdır həqiqi ədədlər dediyinə görə number. Baxdıq ikinci suala. Raster təsvir 8 rəngli paletranın köməyi ilə yaradılarsa. Baxın, bizə nə deyir? 8 rəngli. Biz demişik ki, 8 rəngli palitra, ümumi rənglərin sayı 8, 8 rəng çaları. Bu zaman bu həmişə böyük n-dir. Amma bizim düsturumuzda n bərabərdir ki, üstündə n. Bizə lazımdır bit. Bit hər zaman nəyin başında olur? 2-nin başında. 8 nəyə bərabərdir? 8 2-nin kubuna bərabərdir. Demək, burada bizə lazım olan bitdir. İnformasiya tutumudur. O da cavabımız olacaqdır 3 bit. Bəzi tələbələr burada 3 byte götürürlər. Amma yadınızda saxlayın ki, 2-nin qüvvətində hər zaman bit durur. Ona görə də cavabımız olacaqdır burada 3 bit. Bir sözlə 8 rəngli paletrada bir rəngin yaddaşa tutduğu yer 3 bitdir. Gəldi 23-cü suala. İlkin proqramı maşın dilinə çevirən proqramlar. Təbii ki də bunlar translyatorlardır. İlkin proqramı maşın dilinə çevirirlər. Utilitlər nədir? Utilitlər fayllarda və disklərdə köməkçi məqsədlər üçün istifadə olunurlar. İnterfeys qarşılıqlı əlaqədir. Driver xarici qurğuların qoşulması üçün lazım olan proqramlar toplusudur. İdentifikator da istifadə olunur qeydiyyatdan keçəndə şəxsi məlumatların qeyd olunması üçündür. Bu da bizə lazım deyil. Translyator ilkin proqram maşın dilinə çevirir. Translyatorun belə deyək, translyatorun 2 dənə növü var idi. İnterpretator və kompilyator. Gəldik 24-cü suala. 24-cü sualda soruşur. Fizika 50-dən böyük olsun və ya cəbr 60-dan böyük olsun və kimyası 55-dən böyük və ya biologiyası 70-dən kiçik. Bu tip sualların mən sizə asant yolunu öyrətmişdim. Asant yolu necədir? Gəlin yazaq. Yadigar, sən 4-cü kurssan? Bəli, müəllim. Hansı universitetdə oxuyursan? Texnikum universiteti. Hansı? Texnikum universiteti. Tamam, yaxşı. Baxaq sualımıza. Fizika deyir 50-dən böyük olsun. Fizikası 50-dən böyük olanlara baxırıq. 82-dir. Daha sonra 54'tür. Budur. İşte bunlardır. Yazırım bir kənardan. Hansı sətirlərdir? 1, 3, 4. Yazdım 1, 3, 4. Sonra deyir cəbr 60-dan böyük olsun. Cəbr 60-dan böyük olanlar 2-dir, 3-dür, 4-dür və 6-dır. Yazdım bura. Or 2, 3, 4 və 6. Biz bilirik ki, or birləşmədir. 1, 3, 4-dən 2, 3, 4, 6-nın birləşməsi mənə verir 1, 2, 3, 4, 6. Sonra ent verib.
Gəlirəm and yazıram. And. Deyir, kimyası 55-dən böyük olsun. Kimyası 55-dən böyük olanlar 3-cüdədir, 4-cüdədir, 5-cidə, 6-cıdadır. Yazıram 3, 4, 5, 6. Mötərizə daxilində yazıram ki, işləmək daha rahat olsun. Biologiyası 70-dən kiçik olsun. İndi biologiyası 70-dən kiçik olanlara baxıram. 2-cidir, 5-cidir və 6-cıdır. Yazıram. Or 2, 5, 6. Or 2, 5, 6. İndi deyin görün mənə. 3, 4, 5, 6-nın, 2, 5, 6-nın birləşməsi bizə nə verir? 2, 3, 4, 5 və 6. İndi aşağıdan gəlirəm, bu şəkildə yazıram. 1, 2, 3, 4, 6 and birləşmələri. Birləşmələri də 2, 3, 4, 5, 6-dır. Bunlarınsa mənə kəsişməsi verir. 2, 3, 4 və 6-nı. Çünki hər ikisində olan, belə deyək, sətirlər götürülür. Olacaqdır 2, 3, 4, 6. Yəni 4 dənəsi B variantı. Başa düşüldü bu sual? Bəli, bəli. 2, 3, 4, Bəli. 6. Xeyr. Bəli, asandır. Bunlar həmişə düz yazıram. Hə, ala. Baxaq 25-ci suala. 25-də görə nə deyir? Deyir, doğru olmayan. Bax, olmayanlar deyir. Megabat yaddaş tutumunun ölçü vadidir. Biz ümumiyyətlə megabat anlayışı keçməmişik. Birinci yanlışdır. Streamer verilənlərin, doğrudur. Streamer köynətoy kasetləridir. İnformasiyanın maqnit lenti üzərinə yazar. Doğrudur. Skaner periferiya qurğularını idarə edən qurğudur. Skaner giriş qurğusudur. Nə vaxtdan periferiya qurğularını idarə edir? 3 yanlışdır. Bir də yanlış oldu 3-də. Kumos kompüter haqqında verilənlərin uzun müddətdə, düzdür. Uzun müddətli yadda saxlayır məlumatları. Şin prosesorla yaddaş, doğrudur şin. Prosesorla digər qurğular arasında əlaqə qurur və naqillər toplusudur. Doğrudur. Kontroller idarə etmə qurğusu olub, giriş-çıxış qurğuları mərkəzi prosesorla əlaqələndirir. İdarə qurğusu olub, düzdür. Giriş-çıxış qurğularını mərkəzi prosesorla əlaqələndirir. Düzdür bu da. Baxaq 7-ci, plotter giriş qurğusudur. Xeyr, plotter çıxış qurğusudur. Çıxış. Printerin böyüyüdür. Ona görə 7-ci də burada yanlışdır. Doğru olmayanları istəyir. Cavabımız olacaqdır 1, 3, 7. Yəni B variantı. Növbəti. Baxaq. 26-cı suala. Doğru fail adını müəyyən edin. Deməli, failin adında hansı simvollar istifadə oluna bilməzlər? Çöp adam, sual, ulduz, qoşa nöqtə, böyükdür, kiçikdir, düz drop, sağa drop, sola drop və dırnaq işarəsi. Bunlar istifadə oluna bilməzlər. A variantında qoşa nöqtə var, B variantında düz drop var, G variantında aux olmaz. Buna əlavə John. Null olmaz. Pırını olmaz. LPT 0-dan LPT 9-a qədər, COM 0-dan COM 9-a qədər olmaz. Bəs nə zaman istifadə oluna bilərlər bu adlar? Genişlənmədə istifadə oluna bilərlər. B variantı doğrudur. Niyə? Tire işarəsi olar. D variantda da sual işarəsi olmaz. Tire Bax, işarəsi olar. Nə? Tire Tire belə olar. Bax, burada yoxdur axı. Burada treni görürük. Xeyr. Yox, əvvəlcə başlayıb deyə, elə birdən başlayanda olmaz. Elə Yox, mən yox. ən birinci. Ümumiyyətlə simvol kimi istifadə oluna bilir. Lap istəyir Bildim, başda olsun, lap istəyir ortada, lap istəyir axırda. Bildim, çox sağ ol. Gəldik, buyurun. Klaviaturanın home düyməsi. Klaviaturanın home düyməsi təbii ki də sətrin əvvəlinə aparacaq. Sətrin əvvəli. A variant. Control home düyməsi isə sənədin əvvəlinə aparır. Sənədin əvvəlinə aparan control home. Müəllimə, bəs səhifənin əvvəlinə aparan var, həmənki səhifənin əvvəlinə. Yoxdur. Yoxdur. Bir var home, bir də var control home. Gəldik 28-ci suala. 28-ci sualda deyir ki, sənəddə abzas nişanı əks etdirəm.
Abzas nişanı. Yəqin ki, homtabıdır. Niyə görə homtabı? Abzas nişanı demək nə deməkdir? Biz baxın belə şairlər qoyuruq ha Word-də. Yəni 4 dənə istiqamət olur, odur, Ay, Hacer bunlar xanım. deyil. Göstərəcəm nədir? Bircə dəqiqə səbirli olaq. Bir göstərim. Hı hı. Baxın bu var ha. Bax bu nişanlar. Bəlkə görürsünüz. Bax belə bir nişanlar. Bax bunlar abzas nişanları. Bax bunları bizə bildirir. Şu qaloçka falan olan. Nişanlar, bəli. Abzas nişanlarıdır. Y variantı. Növbəti gəldi 29-cu sual. Yeni təqdimatın yaradılmış suallarını. Aha, yeni təqdimat deyir ha, yeni slayd demir. Avtomatik kontrol M-na çıxdım. Niyə? Çünki bir var yeni təqdimat, bir də var yeni slayd. Müəllimə, slaydla təqdimatın fərqi nədir ki bəs? Slayd təqdimatlardan ibarətdir. Yəni təqdimatın içində ancaq slaydlar olur çoxlu sayda. Bəli, tərsinə dedi slayd təqdimatlardan. Əksinə təqdimat slaydlardan ibarət. Slaydlardan mən tərsinə dedim. Hə, demək harda qalmışdıq? Gəldim. Demək baxın, yeni təqdimat deyir. Yeni təqdimat dediyimiz fayldan daxil olursan, blank presentation, yeni prezentasiya yaratmaqdır. Bir də var slaydlar yaratmaq. Baxın, bunlar amma slaydlardır. Bax, əlavə etdiklərim. Slaydları bilirik ki, Ctrl-M düyməsindən yaradılır. Ctrl-M. Ctrl-M. Yeni təqdimatlar yaradılır. Deməli, 5-ci doğrudur. Sonra, fayl tabından new əmri düzdür. 2-ci düzdür. Insert-dən new slide. Mənə yeni slayd deyir. Amma mənə lazım yeni təqdimat. 5-6. Slide manager'dan konverterdən 4-də yanlışdır. Çünki 2-5-6. slayd əlavə edir, təqdimat əlavə etmir. Quick access to niyə? Aha, bu da doğrudur. Doğrudur deyib üzərinə xətt çəkirəm. 6-cı da doğrudur. Niyə görə doğrudur? Çünki həqiqətən də biz Quick Access Toolbar-a daxil olsaq, oradan yeni prezentasiya sənədi yarandığını görərik. Baxın, bu hissədən. Quick Access Toolbar-dan gəlirəm, mən burada əlavə edirəm. Bax, bu New hissəsindən, baxın, yeni bir prezentasiya sənədi. Ona görə də cavabımız olacaqdır burada 2, 5, 6. 2, 5, 6 A variantı. Növbəti. 30-cu sual. Deyir ki, B sütununun enini necə artırmaq olar? B sütununun enini necə artırmaq olar? B sütunun sərhədi, B üçün... Aha, B sütunun sıçanı sağa doğru. C variantı. B və sərhədi... B və C sütunlarının arasındakı sərhədi sıçanı da sağa doğru dartmaqla. Bəli. Daxil olaq Excel-ə. Mən burada B sütununu sizcə eni necə artıra bilərəm? Baxın, B ilə C-nin arasında duraram və bu şəkildə sağa doğru sürükləyərəm. Elələri var ki, bunu yazırlar, A ilə B arasında durub A-nı sürükləməklə. A-nı sürükləyəndə A-nın eni artır. Amma B ilə C-nin arasında durub belə sağa doğru sürükləsəm, bu zaman B-nin eni artacaq. Cavabımız olacaq C variantı. Növbəti. Algoritmlə bağlı bir sualdır. Bir dəqiqə gözləyim, mən qrupa baxım. Bir saniyə gözləyin. Aha, baxaq. Deyir, algoritmi təşkil edən bloklar bir-birə yanlış şaqul. Necə? Algoritmi təşkil edən bloklar bir-birə yanlış şaqulu. Xeyr. Bu tamamilə səhvdir. Dövrlərin sayı məlum olduqda modifikasiya dövrü, bəli, doğrudur. Biz demişdik ki, yalnız modifikasiya dövrdə dövrlərin sayı məlum olur. Yadımızda da biz yazırdıq, i-nin məsələn başlanğıc qiyməti olurdu 2, 10, 4.
Biz bunu 4-4 artırırdıq ta ki 10-a qədər. Onun özünü almadı. Burada da artıq dövrlər məlumdur. Çünki i-nin aldığı qiymətlər 2 ilə 6-dır bu formada. Yəni dövrlərin sayı əvvəlcədən məlum olur. İkinci doğrudur. Növbətə gəldi üçüncüyə baxaq. Psevdokodda formal dillərə xas olan əmrlərin yazılışından istifadə olunur. Psevdokodda formal dillərə, psevdokod yalancı koddur. Yalancı kodlardakı proqramda istifadə olunur. Formal dillər, bəli, doğrudur. Düzdür. Formal dillərə məxsus olan əmrlərin yazılışı üçün ciddi sintaksis qaydalar yoxdur. Psevdokodda yalancı kodlar deyilir. 1 və 0-lardan istifadə olunur. Bu da koddaşdırmada istifadə olunur. Orada xüsusi bir qaydalardan istifadə olunmur. Dördüncüyə baxaq. Budaqlanmaq üçün əgər və nə qədər kəlmələri? Xeyr. Budaqlanma algoritmdə nə qədər kidən istifadə olunmur. Nə qədər ki aid olur dövr algoritmlərə. Dövri. Deməli 4-də yanlışdır. Blok sxem algoritmi təsvir üsullarından biridir. Bəli, düzdür. Düzdür. Algoritmdəki addımlar sonsuz sayda. Xeyr, biz demişik algoritmlər sonlu sayda addımlardan ibarət olmalıdır. Altda səhvdir. Buradan cavab nə oldu ki? 2, 1 səhvdir. Birlər çıxaq cavabdan. 2, 3, 5. 205 C variantı. Növbəti. Baxaq. 32-ci suala. PowerPoint ilə bağlı bir sualdır. Maraqlı sualdır. Baxaq. Bizə 18 dənə slayd veribdir. Və deyir ki, bir A4-də 4 dənə səhifə yerləşir. Yaxşı. Mənim 18 dənə slaydım varsa və bir A4 vərəqinə 4 dənə slayd yerləşirsə, mənə nə qədər vərəq lazımdır? Gələrəm, 18-i bölərəm 4-ə. 4-dən onda neçəsi verir? Mənə lazımdır. Bir sözlə 5 dənə vərəq. Biz tam hissəni götürürük də, düzdürmü? 5 dənə vərəq lazımdır. Sonra baxıram ki, bir üzrədə bir problem yoxdur. 5-i də vururam 4-ə, alıram 20. Yəni, kopyaların da sayı burada 4 olduğuna görə biz aldıq 20. 18 dənə slayd üçün bir A4 vərəqinə 4 dənə səhifə yerləşdirməkdən 4 nüsxədə çap edəndə bizə 20 dənə A4 vərəq lazımdır. Gəlin, baxaq birincisinə. Təqdimatın çap olunması üçün 20 ədəd vərəq istifadə olunur. Doğrudur. Təqdimat kitab vərəqi formasında çap olunacaq. Yox, burada albom istiqaməti landscape-dir. Albom formasında çap olunur. Deməli, ikinci yanlışdır. Təqdimat boz rəngdə çap olunacaq. Grayscale, düzdür. İlk vərəqdə təqdimatın birinci slaydı 4 nüsxədə çap olunacaq. Xeyr. Deyir ki, birinci slayddan 4 dənə kopya olacaq. Bu harda verilib ki? Heç yerdə. Yanlışdır. Təqdimatın çap olunması üçün 72 ədəd. Biz dedik axı, təqdimatın çap olunması üçün bizə 20 dənə lazımdır vərəq. İlk vərəqdə təqdimatın ilk 4 slaydı çap olunacaq. Bu isə doğrudur. Niyə? Çünki deyir ki, bir A4 vərəqinə 4 dənə slayd çap olunur. Düzdür. Cavabımız olacaqdır. 1, 3, 6 D variantı. Bizdən doğru olmayanlar istəyirəm. 2, 4, 5. 1, 3, 6'lar düzdür. 2, 4, 5 də yanlışdır. Növbəti 33-cü sual. Təyinatına görə. Təyinatına görə olur universal, problem yönlü ixtisaslaşdırılmış. İşləmə prinsipinə görə. Analog rəqəmsal hibrid. Element bazasına görə də təbii ki, nəsillərə bölünür. Nəsillər elektron lampalar, yarım keçiricilər, integral sxemlər və s. Y variantı. Baxdıq, o məşhur 34-cü suala. Rahat sualdır, çətin sual deyil. Kilohertz, hertz məsələləridir və biz burada həcmi tapanda nə gördüksə vururuq bir-birinə. Həcm bitli ifadə olunur. Bərabərdir. 256 küsünə 8-ə bərabərdir. Vurulsun. 2 kanallı dediyinə görə vururam 2-yə. Vurulsun. Aha, burada əsas məsələ 32 səviyyəlidir. 32 səviyyəli bizdə böyük endir. Amma bizə lazım olan kiçik endir.
32-ni yerinə yazacağam. 5. Niyə görə? Çünki 32 2 üstündə 5-ə bərabərdir və biz orada 5-i götürəcəyik. Vurulsun. 1 dəqiqə 4 saniyədir. Çevirəcək saniyəyə 64 saniyədir. 2 üstündə 6. Bu qədər. Və aldığımız cavabı da kilobayta çevirəcəyik. Böləcəyik. 2 üstündə 13-ə. İxsalarımızı aparsaq, sürətdə qalır 2. 2 vurulsun, 2 vurulsun 5 də bizə verir 20. Cavabımız olacaqdır D variantı. Növbəti baxaq 35-ci suala. O 35-ci sualı istəsəniz variantlardan da yerinə qoyub edə bilərsiniz. Və yaxud da ki, 10-luqdan keçirdiyi 16-lığa. Baxın, bu birincidir. 183-ü 10-luqdan 16-lığa keçirəndə nə edirlər? Bölürlər 16-ya. 183-ün içində 16 neçə dəfə yerləşir? 11 dəfə. Çıxılsın 176. Qalıq nə qaldı? 7. Və bunu tərsdən yazanda 11-in yerinə yazacağım. B 7. 16-lıqda. Demək, x-in yerində duracaqdır 7. Növbəti ikincisinə baxıram. 49-u deyir çevir ikili say sisteminə. Deməli, bu dəfə də 49-u 2-yə bölə-bölə gedəcəm. 49-un içində 2 24 dəfə tam yerləşir, çıxılsın 48 qalaq qaldı 1. 24-ü böləcəm 2-yə 12 dəfə tam, çıxılsın 24 qalaq qaldı 0. 12-ni böləcəm 2-yə 6 dəfə tam, çıxılsın 12 qalaq qaldı 0. 6-nı böləcəm 2-yə 2 dəfə tam, çıxılsın, daha doğrusu 3 dəfə tam, 3. Çıxılsın 6 qalaq qaldı 0. Və eyni şəkildə 3-ü də böləcəm 2-yə, bir dəfə tam, çıxılsın 2 qalaqda da qaldı 1. Sondan əvvəl doğru düzək. 1, 1, 0, 0, 0, 1. Sondan əvvəl doğru düzdük. İndi baxaq görək, burada x-in yeri nə duracaqdır? 0. 7 ilə 0-dan başlayan hardadır? Baxın, 1-ə aiddir y, 2-yə aiddir d. 1 y, 2 d. D variantında. Nəticəni yoxlamadım. Əslində digərini yoxlamaq olaraq, gəlin yoxlayaq. X-i yenə qoyacam 1, özümlə. Dedim, axı variantları qoyub da həll edə bilərsiniz. 19 onluqda bərabərdir 1, 3, 16-lıqda. Bu düzdür. Gəlin onluqdan 16-lığa keçid eləyək. 19-u böləcəm 16-ya. Bir dəfə tam yerləşəcək, çıxılsın 16, qalıq qaldı 3. Həqiqətən də bizə 1, 3 verir. Demək düzdür. 35-də cavab oldu D variantı. Növbəti, page setup lent qrupu hansı taba daxildir? Təbii ki də page setup aiddir layout tabına. Gəlin bunu da Word-də göstərək. Word-də daxil oluram. Page setup layout-da yerləşir. Layout-un birinci lent qrupudur. Page setup. Gəldi 37, pop3. Pop3-ün təyinatını deyil müəyyən edin. Elektron poçt protokolları var. Elektron poçt protokolları cəmi 3 dənədir. Bunlar IMAP, SMTP. və SMTP-dir. SMTP. SMTP məlumatları göndərir. Amma POP3 ilə IMAP məlumatları qəbul edir. Qəbul edir. Bəli, Y variantıdır da. Elektron məktubların alınması bəli protokolu. 38. Müxtəlif protokollarla işləyən bir neçə lokal şəbəkə arasında informasiya mübadiləsini təmin edən qrupu adlanır şülüz. Niyə? Çünki biz bu dərsdə keçəndə bildirmişdik ki, şülüzlər lokal şəbəkədən qlobal şəbəkəyə keçidi təmin edir. Həmçinin ki, şülüzlər müxtəlif protokollarla işləyir. Gəlin göstərək görə bu şülüz hardadır. Aha. 2 müxtəlif protokollu kompüter şəbəkəsini əlaqələndirir, lokal şəbəkənin qlobal şəbəkəyə keçidini təmin edir. Növbəti, iş masasındakı fail və qovluqları hansı göstəricilərə görə nizamlamaq olar?
Baxın, iş masamızdakı sort by hissəsi nələr var? Ad, tipi, ölçüsü və tarixi. Adına görə, ölçüsünə görə, dəyişiklik tarixinə görə D variantı. Növbəti. Bu rahat sualdır. Deyək ki, funksiyanın təyinatını müəyyən edin. Count if nə edirdi? Şərtlə ədədlərin sayını sayırdı. Yəni mən 20-dən böyük olan ədədlərin sayını C1, C4 diapazonda tapacağım. Birincidə yazıb ədəd orta. İkincidə yazıb ki, yalnız C1, C4 amma bura mənə diapazon verib. C variantı doğrudur. Qiyməti 20-dən böyük olan xanaların sayını tapır. Y variantda yazıb 20 vaid artırır, 20 vaid artırır. Yanlışdır. 20-dən böyük olan ədədlərin sayıdır sadəcə. Baxaq 41-ci suala. Merge serisiyle bağlı bir sualdır. Gəlirəm 7 sətr 5 sütun çəkirəm. 1, 2, 3, 4. Bəlkə bunu Word-də çəkim, biri səliqəsi olacaq. Gəlin elə Word-də eləyək. Amma imtahanda sizin yanınızda kompüter olmur da. Özüm çəkirəm belədən. 1, 2, 3, 4, 5, 6, bir dənə də belə 7. Biraz səliqəsiz oldu, bir xeyli səliqəsiz oldu. Belə bir təsəvvür edin ki, cədvəlimiz var. Deyir, 3-cü və 4-cü sətirlərin bütün sütunları seçildi. Gəlirəm sayıram. 1, 2, 3, 4, 5, 6 və 7. 3-cü, 4-cü sətirlər baxın burada. Deyir, 3-cü, 4-cü sətir seçildi və bütün xanalar birləşdi. Baxın bu şəkildə. Bu xanaların hamısı birləşdi. Əmələ gəldi bir dənə xana. Sonra deyir ki, 6-cı sətrin ilk sütunu seçilərək aşağıdakı əmr icra olundu. Split cells. Split cells nə edir? Xanaların içində xanalar əmələ gətirir. Yəni. Baxın bu hissədə, bax bu hissədə, 6-cı sətirdə. İlk 3 sütun burada. Burada 6 dənə xana əmələ gətirdi. Yəni seçilmiş hissədə 6 xana əmələ gəldi. Oldu bu şəkildə. Bizdən də sonda xanaların sayını istəyir. Gəlin xanaların sayını sayaq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Bura bütövlükdə 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20. 21, 22, 23, 24, 25, 26, 27, 28 və 29. Ümumilikdə nə qədər xanamız olacaqdır? 29 dənə xana. Bunu gəlin Word-də də göstərək. Word-də ətraflı göstərəcəm. Niyə? Çünki tələbələr soruşur ki, məsələn, bu row hissəsində 2 yazılanda nə baş verər və s. İndi onlar barəsində biraz danışaq. Axşamınız xeyir müəllim. Axşamınız xeyir. Rəqəmlə hesablaya bilərik də, yəni 7 dəfə 5 35 eləyir. Orada böldüyü Bilirəm necə deyirsən sən, amma yenə də məncə əyani təsəvvür etməklə hesablamaq daha gözəldir. yəni elə də hesabla da olar da, çünki mən daha çox hesabla eləyirəm. Olar Aysel. Bax, bizə deyək ki, 3-cü və 4-cü sətir seçildi və gəldi buradan merge cellsdən istifadə olundu. Baxın, oldu bu şəkildə cədvəl. Sonra deyir 6-cı sətr seçildi, 3 sütunu seçildi və split cellsdən belə 6-nın biri yazıldı. Bax, bu şəkildə olacaqdır. Əgər ki,
Bura mənə bax bu cür versəydi. Bax bu mənə burada yazsaydı. Bura 2. O zaman baxın nə olacaqdı bu cür. Tema tutduq. Yəni 6-cı sətirdə 2 dənə belə sətr əmrləri gətirir. Hərəsində də 6 dənə xana. Columns dediyinə görə belə elədik də. Columns dediyinə görə yox. Bax, burada split series hissəsində columnsda 6-dır, o ayrı məsələ. Amma rows, sətir. 2 dənə sətirdə 6 dənə xana əmələ gətirir. O deməkdir. Hə, 2 də. Deməli sətr biz birində tətbiq eləmişdik də. Burada amma 2 dənə elədik. 2 dənə sətirdə tətbiq elədik. Yəni elə bir ki, bir dənə sütunu ayırdı 2 dənə sətrə. Hə, başa düşdüm. Bax, oldu bax bu cür. Aydındır? Belə. Növbəti, gəldik bura. Bəzi tələbələrdə ola bilər ki, bu işarə olmasın klaviatura düyməsində, normaldır. Amma bu Windows 11-ə görə var. Mənim də kompüterimdə. Oxumaq kompüterdə olur müəllimə, yoxsa proqrama aiddir? Yox, kompüterdə olur. Mənim də məsələn kompüterimdə yoxdur. Yazıb ki, klaviaturada. Amma bu düymə Windows 11-də bəzi kompüterlərdə var. Ona görə də düzgün qəbul edə bilərik. O yəqin ki, təzə çıxan kompüterlərdə, yeni nəsillərdə var da bu dediyiniz knopka. Hə. Daha Amma müasir. məsələn klaviatura düyməsində bu yoxdur məndə. Çünki yazıb klaviaturada kontekst menyu düyməsini asmaqla. Yəni bu düymə klaviatura var. Klaviaturada var bu düymə, onu bildirir. Bunu göstərmək olar. Nə? Göstərmək olar ona yəni. Klaviaturanın üzərində mən necə göstərim, olmur axı. Müəllimə funksiyası nədir onun? Kontekst menüsünü açır. Kontekst menüsünü açan bir düymədir. Müəllimə, kontekst menyu nədir? Lap əvvəlki dərslərə qoşulmamışam, ona görə üzrlü sayın. Kontekst menü girirsən bu mouse'un sağ düyməsini bir dəfə vurursan, bu açılan menüdür kontekst menü. Hə, sağ düymə kontekst menyudur. Bəs sol düymə amma heç nəyi açmır. Ancaq şeyi bassaq açar. Proqramı seçir. Hə. Sadəcə fayl və yaxud da ki, qovluğu seçir. Aha. Sonra klaviaturadan shift sağa düyməsi heç nə etmir. 2 yanlışdır. Faylın və qovluğu tutan sol düyməsini. Deyir sol düyməsini klikləməklə. Bir sol düyməsini klikləməklə sadəcə seçə bilirik fayl və yaxud da ki, qovluğu. 3 yanlışdır. Klaviaturadan Ctrl-K yanlışdır. Shift F10 bəli, düzdür. Kontekst menüsünü açmaq üçün istifadə olunur. Fayl və qovluğun üzərində istanın sağ düyməsinə vurmaqla. Bu da doğrudur. Düzgün cavablar Dəyişik saldım. 1, 5, 6. 1, 5, 6. Növbəti baxaq 43-cü suala. Deyir, doğru mülahizələrini müəyyən edin. Monitor daxil etmə qurğusudur. Xeyr, monitor xaric etmə qurğusudur. Bir yanlışdır. Qrafiki planşet daxil etmə qurğusudur. Düzdür, digitizerdir. Çünki onlayn dərsdə müəllimlərin istifadə etdiyi qurğu var. Kompüterin hər zaman bir kənarında olur da, əlavə qurğudur. Orada məlumatlar yazılır və avtomatik olaraq kompüterin ekranında görsənir. TV tuner, PAL-SECAM, NTCS formatlı televiziya verilişlərini qəbul edərək monitorda göstərilməsini təmin edən qurğudur. Düzdür. CD-ROM xaric etmə qurğusudur. Xeyr. CD-ROM yaddaş qurğusudur. Xarici yaddaş qurğusu. Xarici yaddaş. 4 yanlışdır. Klaviatura daxil etmə qurğusudur. Doğrudur. Web kamera görüntüləri əks edən xaric etmə qurğusudur. Xeyr. Web kamera giriş qurğusudur. Giriş. Deməli, 6-cı da yanlışdır. Doğru cavablarımız oldu. 2, 3, 5. Növbəti, baxaq 44-cü suala. Deyir ki, 44-cü sualda. B sütununun
informatika sahəsində bu əmr icra olundu. İngiliscə bilirsinizsə, greater than or equal to, is less than or equal to'du biləcəksiniz. Greater than or equal to o deməkdir ki, 40-dan böyük bərabər və less deyir. Burada isə 30-dan kiçik bərabər və ortada isə or veribdir. Yəni 40-dan böyüklər və 30-dan kiçiklər yalnız götürüləcəkdir. 40-30 arası götürülmür. Gəlirəm burada 40-dan böyükləri tapıram. 40-dan böyükləri 46-dır. 41-dir. Bu qədər. İndi isə 30-dan kiçikləri götürəcəm. 30-dan kiçiklər budur, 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 budur. İşte bu qədər. Və bizdən də deyir ki, nə qədər sətir əks olunacaq. Gəlin sayaq bu. 1, 2, 3, 4, 5, 6, 7. 7 dənəsi. Cavabımız oldu 7. Gəldik Müəllim, o 45-in. əndə olsaydı nə olacaqdı? Ənddə. Əndə olsa heç nə verməyəcəkdi bizə. Heç nə. Cavab boşluq. Yəni heç birini götürmürük də. Yox. Bir dənə gəl məntiqdən düşün də Aysel. 40-dan böyük və 30-dan kiçik hansı ədədlər kəsişir ki? Elə bir ədəd var. Yox. Bu da konkret soruşur da. Konkret soruşur. Hə. İnşallah. HTTP, www. Burada HTTP təbii ki də bilirik ki, protokoldur. Protokol. Hanım protokol. Hipermətnlərin ötürülməsi protokolu. Bir aiddir C. Elektron poçt protokolları deyil axı HTTP. Ona görə yanlışdır. Ümumiyyətlə beyni çıxıram. Bir aiddir C. www internet xidmətidir. 2-yə aiddir. Daha sonra budur, bıdıdır. Baku.az isə bildirir. Təbii ki də domen adı. 3-ə də aiddir Y. 1C, 2A, 3Y. Hipermətnlərin işarələnməsi dili HTML-dir, HTML. HTML. Bu da bizə aid deyildir. Proqramlaşdırma dilidir və proqramlaşdırma dilidir. 1C, 2A, 3-ə də aiddir Y. Bu da oldu bizim birinci cəhdimiz 2025-ci ilin. Növbəti baxaq 2025-ci ilin ikinci cəhdinə. Deyir, doğru olmayan müazəni müəyyən edin. A variantını oxuyaq. Yazıb ki, Ctrl-N kursorun mövqeyini cari sətrin sonuna dəyişir. Biz bilirik ki, Ctrl-N sənədin sonuna aparır. Endin özü sətrin sonuna aparır. Amma Ctrl-N isə sənədin sonuna aparır. Deməli, A variantı elə burada yanlışdır. Çünki doğru olmayanı istəyir. Digərlərinə heç baxmağa ehtiyac yoxdur. Gəldik 27-ci suala. 27-ci sualda biraz çap səhvi var. Çünki 16 yazılmalıdır indeksdə, 10 da yazılmalıdır indeksdə. Misal əslində baxın bu cürdür. Misal bu formadadır. 1x 916-lıqda bərabərdir 28x 10-luqda. Mənim məsləhətim budur ki, götürün ədədləri, qoyun bir-bir yoxlayın. Məsələn, qoyaq elə x-in yerinə 1 ədədi. 1, 1, 9, 16-lıqda. Həqiqətən də görək bərabərdir 281 10-luqda. 16-lıqdan 10-luğa keçəndə nə edirlər? Sondan başlayıb 0-dan nömrələyirlər. Yazırsan 1 vurulsun 16-nın kvadratı, toplansın 1 vurulsun 16 üstündə 1 və toplansın 9 vurulsun 16 üstündə 0. Bərabərdir. 256 toplansın 16, toplansın 9. Bu da bizə verdi 281. Həqiqətən də x-in yerinə 1 qoyanda biz aldıq ki, o elə 281 onluq ədədinə bərabərdir. Deməli, birinciyə aiddir C. İndi gəlin ikincisini yoxlayaq. İkincisində isə artıq x-in yerinə ədəd qoymayacağım. Niyə görə qoymayacağım? Gəlib elə 192-ni onluqdan keçirəcəm 2-liyə. Müəllim, orada variantları ələyəndə zaten 2 dənə variant qalır. Orada da ikisi eynidir. Üçüncünü yoxlasaq daha məqsədə uyğun olar.
Hə, ikincisi eynidir, heç baxmamışam. Hə, Bir ay, D-dir. hə, 2-yə D-dir, heç yoxlamayaq, ehtiyac yoxdur, düz deyirsən. Bir də burada Yoxdur. olacaq 0. Üçüncüsünü yoxlayaq. Üçüncüsünə nə qoyaq? Məncə bu 3 olacaq. Niyə? Çünki bu 35 ədədidir, onluqda. Və çevirəcək bunu 23 16-lığa. Görə həqiqətən də ödəyəcək. Baxın, 35-i çevirdim 16-lığa. 16-ya bölürəm 2 dəfə tam, çıxılsın 32, qalır 3. 2, 3. Həqiqətən də x-in yerinə 3 qoyanda ödənir. 3-ə də aiddir bəy formada. Yəni, say sistemlərini bilirsinizsə, bunların üzərində işləmək asan olacaq. Yeni ədəd qoyun, ya da variantlardan qoyun alınacaq. Baxdıq, bu neçənci sualdır? 28-ci suala. İnformatika mənim sevimli fənnimdir. A bəndi. Əzbərləmişəm bu sualı. Bəli. Bold və underline altına xətt çəkmək. İtalik kursiv yazır. Burada kursiv yazır. İtalik heç birinə aid deyil. Strike through. Strike through. Üstündən xətt çəkib yazır. Üstünə xətt çəkir. Üstündən xətt çəksəydi, bax bu formada. Olardı strike through. Üstündən 2 dəfə, 3 dəfə belə xətt çəkir. 2 dəfə çəkir. Double var. 2 dəfə çəkir. 3 dəfə çəkə bilmir. Anladım. Gəldi 29-cu sual. Pıpısıxı. Demişik ki, pıpısıxı video kimi yadda saxlayır. Video kimi də yadda saxlayan görə hansı nümayiş sözü yazılmalıdır? Y variantında. Təqdimatları slaydların bilavasitə nümayiş etdirmək üçün nəzərdə tutulduqda. Video kimi yadda saxlayır, nümayiş kimi yadda saxlayır. Gəldik 30-cu suala. Deyir ki, hazırlanmış sənəd faillərinin kontekst menüsünə hansılara aiddir? Hazırlanmış sənəd faillərinin kontekst menüsü. Hə, baxın, bu budur. Daxil olan bir sənədə mousun sağ düyməsini kliklədik, belə bir kontekst menü açıldı. Görə kontekst menümüzdə nələr var? Burada var send to görək var burada. Bəli, var. İkinci var. Sonra create shortcut var. Birinci də var. Personalize burada olmur. Personalize iş masasının kontekst menüsündə olur. Pin to start. Pin to start. Burada yoxdur. Sonra include to library yoxdur. Rename var. Baxın, rename burada yerləşir. Pasta yoxdur. Deməli, nə oldu? Rename oldu. Create shortcut oldu. 1, 2, 6 var. Var. C variantı. Gəldik driverlər. Deyir, driverlər nədir? Driverlər xarici qurğuların kompüterə qoşulması üçün istifadə olunan proqramlar toplusudur. Yəni, xarici qurğuların işini idarə edən proqramlar toplusudur. Olacaqdır A variantı. Həmçinin periferi qurğuları ilə əməliyyat sistemi arasında əlaqə quran proqramlar toplusudur. Gəldi 32-ci suala. 1-dən 5-ə qədər ədədləri çap edən blok sxemi göstərin. Ay, maşallah. Deməli, Burada demək istəyir ki, 1-dən 5-ə qədər Bilirəm, yerinə bilirəm. qoyuruq. indi bunu tələbələr elə o gündən nə qədər soruşurlar. Rahat sualda sadəcə diqqətli edirlər. Bu işarə yadımızda saxlayın ki, çap işarəsidir. Çap. Bizdən də deyir ki, birində özü çap olunsun, 5-ə qədər ədədlərin hamısı çap olunsun. 1-dən 5-ə qədər, yəni 1, 2, 3, 4, 5. Gəldim burada A-nın yerinə 1 qoydum, A-nı 1 vaid artırdım. 1-i 1 vaid artırdım, aldım 2. Düşdüm aşağı. Artıq burada 2 gedir çapa, 1 getmir. Deməli, A variantı yanlışdır. B variantına baxıram. B variantda gəlib A-nın yerinə elə bir dəfə qoyacam 2. Niyə? Çünki 1-i verdim çapa, 1-i 1 vaid artırdım, aldım burada 2. 2 kiçik 25-dən hə və sonlandı. Yalnız 2 çap olundu. Yox, yalnız 1 çap olundu. Deməli, yanlışdır. Baxıram C variantında. C variantında 5 kiçikdir 5 alsam, bir dəfəlik gedəcək yoxa.
Burada 5 çap olunmayacaq. Deməli, C variantı da yanlışdır. Baxıram D variantına. D variantı isə doğrudur. Gəldim A-nın yerinə 1 qoydum, 1-i verdim çapa. 1 var daxladım 2. 2 böyükdürmü 5-dən? Yox, getdim yoxa. Bu dəfə 2-ni verdim çapa. 1 var daxladım aldım 3. A-nın yerinə qoydum 3. 3 böyükdür 5-dən? Yox. Bir də qayıtdım burada 3-ü verdim çapa. Burada aldım 4. Burada alıram ki 4 böyükdür 5-dən? Yox. Bir də qayıtdım. Bu dəfə verdim 4-ü çapa. Buradan aldım 5 və gəlirəm bura. 5 böyükdürmü 5-dən? Yox. Bir də qayıtdım buradan 5-i verdim çapa. Buradan aldım 6. 6 böyükdürmü 5-dən? Hə. Və mən bu çap hissəsində 1, 2, 3, 4, 5-i çapa vermiş oldum. Ona görə də D variantı burada doğru cavabdır. Müəllimə, orada elə A+1 var idi. Orada elə 5-i ən sonuncu rəqəmimiz 5-dir də. 5-i qoyub 6 olub aşağı düşürük. Burada həyə gedir də. 6 böyükdür 5-dən. Elə onu bir dəfəlik qoyub yoxlaya bilərik də. Bir də bunun hamısını yoxlamağa ehtiyac var imtahanda. Mən Bir izah bir edirəm. Məsələn, onu sən görə bilirsən də, düzdür? Ha. Onu görə bilirsən, amma görə bilməyənlər də var axı. Mən hər şeyi siz dediyiniz kimi tətbiq eləyirəm. Deyirəm, səmərəli olsun da, vaxtım getməsin. Ona görə soruşub dəqiqləşdirirəm. Məsələn, orada səhv yazır, ya bilmir ki, söhbət nədən gedir. Aha, başa düşdüm. Müəllimə. Tətbiq etmək daha gözəldir ki, yəni bilsin də söhbət nədir. Y variantı yanlışdır, heç baxmağa ehtiyac olmadı. Çünki burada da səhv etmirəmsə 5 getmir çapa. Belə. Deyir, riyazi hesablamalar əsasında avtomatik generasiya. Riyazi hesablamaları deyən kimi ilk ağlımıza gələn olmalıdır fraktal. Fraktal hardadır? Burada A, B, C, Y də veriblər o. 33-dür. Yerlər dəyişib düşüb Hə, sadəcə. Hə. Ay maşallah, 34-də baxaq. Deyir, doğru mülahizələri müəyyən edin. Gəlin ən altıncısından başlayaq. Çünki uzun-uzadı misallar görəndə istəyirəm ki, axırdan əvvələ doğru gedək. Altıncısından. Deyir, referens tabından sənəddə edilmiş düzəlişləri qəbul etmək, ondan imtina etmək mümkündür. Xeyr. Bu referens tabında olmur, bu review tabında olur. Çünki tracking, changes, hansısa sənədin üzərində edilən dəyişiklikləri yadda saxlamaq qəbul etmək üçündür. Deməli, burada referens yox, review yazılmalıydı. Referens tabında istinadlar verilir. Mündərcatlar orada yaradılır. Şəkillərə, sənədlərə, sözlərə istinadlar verilir. Orada vardı footnoteslar. 6-cı səhvdə. Gəlin, altları çıxart cavabdan daha rahat olsun. Baxaq 5-ə. Sənəddəki qrafik cədvəl üstü şərhlərin axtarışı navigation pane ilə yerinə yetirilir, düzdür. Navigation pane view tabındadır. View tabına daxil oluruq və burada hanı navigation pane? Baxın burada. Gördünüz? Naviqasiya paneli. Fayl tabından sənədin düzəlişlərini mühafizə etmək olur. Sənədi düzəlişlərdən mühafizə etmək olur. Ümumiyyətlə, fayl tabında biz mühafizə edirik. Həm fayldan, həm də review'dan. Həm fayl, həm də review. Mühafizə etmək. Sonra Quick Access Toolbar paneli fayl tabına əlavə. Bəli, doğrudur burada. Quick Access Toolbar cəd müraciətlər panelidir. Bu da Word-də yerləşir. Optionslar hissəsindən daxil olursunuz. Burada Quick Access Toolbar. Düzdür? Növbəti nədir? 2 sənədin müqayisəsi view. Xeyr, 2 sənədin müqayisəsi view tabından yox, review tabından olur. Bu bəs hardadır? Daxil oluram yenidən Word-ə. Review tabına daxil oluram buradan. Review tabında compare. 2 sənədi müqayisə etmək var. Seçilmiş obyektin səhifədə mövqeyin dizayn tabından xeyr. Bu da yanlışdır. Seçilmiş obyektin səhifədə mövqeyini. Bu olur layout tabından. Baxın, burada layout tabında arrangement qrupu var ki, sənəddəki obyektin mövqeyini bildirir, pozisiyasını bildirir. Birincisi də olacaq layout.
Deməli, nələr düz oldu? 3, 4, 5 var, var. Y variantı. Baxdıq, ay maşallah, bu nə sualdır belə? İnformatika fənni üzrə 3-cü qanun neçənci, 3-cü növbə yazılıb mı? Deyir, informatika fənnindən 3-cü kurs tələbəsi olsun. İnformatika 116, 112, 113, 115, 114, 118. Gəlirəm burada baxıram, 3-cü kurs tələbəsi olsun. 116. 116 2-ci kurs tələbəsidir. Deməli çıxdıq. 112. 112 3-cü kurs tələbəsidir. 113. 113 2-ci kurs tələbəsi çıxdıq. 115. 3-cü kurs tələbəsi də olar. 114, 118. 118 olar. 114 də olar. İkinci növbə yazılsın deyir. 118 ikinci növbədir. 115 ikinci növbədir. 114 birinci növbədir. 112 də ikinci növbədir. 3 nəfər. Cavabımız oldu C variantı. Növbəti 36. Deyir, Excel nəyə aiddir? Excel təbii ki də tətbiqi proqramlara aiddir. Konkret məsələlərin həlli üçün istifadə olunur. Tətbiqi proqramlarda, yəni Excel. 37. StarSlet qrupu harada yerləşir? StarSlet qrupu yerləşir Home tabında. Daxil olaq Word-ə və Word-ün Home tabında StarList belə bir lent qrupu var. Arxiv fayllarının genişlənməsi. Arxiv fayllarının genişlənməsi olur burada arj. RTF WordPad-in genişlənməsidir. WordPad. Wow, səs fayllarının genişlənməsidir. POM yükləməyə və icraya. Yükləmə icra. Bu banı sözün açığı 2 dəfədir görürəm. Yəni ba yox, bes olsaydı doğru olardı bas. Yəni ba deyilən bir genişlənmə görməmişəm. Bas basic proqramlaşdırma dilidir müəllimə. Bas, hə, basic genişlənməsidir. Baxaq 39-a. Deyir, qabartı ölçülərinə görə və məhsuldalığına görə siniflərinə aid olmayanları. Aid olanlar mainframe'lərdir, superkompüterlərdir, bir də mini kompüterlərdir. Qabartı ölçülərinə və məhsuldalığına görə kompüterin növləri böyük, çox böyük kompüterlər, orta kompüterlər, mini və mikrodur. Bizdən aid olmayanlar istəyir. 1, 3, 6. C variantı. Növbəti. 40-cı sual. Deyir, xarici yaddaş qurğularını seçin. Kumus yaddaş daimi yaddaşdır. Daimi. Sərt disk, streamer, kompakt disk, keş yaddaş daimidir. Daha doğrusu daxili yaddaşdır. Daxili yaddaş. Flash yaddaş daxili yaddaşdır. Flash kart xaricidir. Əməli yaddaşda müvəqqəti yaddaşdır, daxili yaddaşa aiddir. Burada düzgün cavablarımız nə oldu? 2, 3, 4, 7. C variantı. Bu artıq fərqli sualdır. Bayaqki sualda B ilə C-nin arasında biz B-ni tutub sağa doğru sürükləyirdik, B-nin enini artırırdıq. Burada isə deyir ki, B sütunun enini həmin sütunda yerləşən ən uzun mətnin eni ilə necə bərabərləşdirmək olar? Bu zaman B sütununda mouse'un sol düyməsini 2 dəfə vurmaqla. Necə? Mən daxil oluram buradan. Excel-ə. Yeni bir sənəd açıram. Və gəlirəm burada B sütununda belə bir ifadə yazıram. İmtahana son 3 gün. Gəlirəm aşağıdan başqa bir ifadə yazıram. Yazıram infonu 25 yazmalısınız. Və aşağıdan bir ifadə yazıram. Info kitab. Belə bir ifadələr yaz. Düzdürmü?
İndi gəlirəm, mən belə bir B-nin üzərində durub 2 dəfə vururam. Artıq gördünüz mü? Ən uzun mətnin uzunluğu qədər B-ni enləndirdi burada. Bir bax görək. Müəllimə, onu ilə oxla B sütununun sağ hissəsindən çəkib uzatmaq olmur. Onda böyümür. Onda da böyür əslində. Gözlə görüm bir dəqiqə. B ilə S-nin arasında böyür əslində bu. Niyə görə B ilə S-nin arasında? Bax, B ilə S-nin arasında vuranda böyür. Belə digər sol tərəfində, sağ tərəfində vuranda böyümür. Sırf B ilə S-nin arasında vuranda böyür. Elə bir şey Məncə var. də onun sağ küncündə belə Aha, bax buradadır. B və C sütunlarının başlıqlarını sərhəddi üzərində 2 qat klikləməklə. Çünki B-nin solunda doğru klikləyirdim mən, olmurdu. B sütununun sol tərəfində klikləyirdim ya da sağ tərəfində klikləyəndə olmur. Amma B ilə C-nin arasında 2 qat klikləyəndə oldu. Bax burada bax kliklədim. Bax bu hissədə. Bax burada. klikləməsəz olur müəllimə çəkəndə. Məncə Necə? elə də olur. Klikləməsəz eləcə tutub sürükləsəz olur. Amma orada çəkmək yoxdur axı. Hə, yəni elə də olur da. Çünki tətbiq eləmişəm elə. Hə, elə də olur. Çünki burada indi elədim, gördüm ki, B ilə C-nin arasında edəndə oldu. Baxaq 42-ci suala. 42-ci sualı çox adam deyir ki, biz bunu görməmişik. Amma bu 42-ci sualı mən sizə kitabdan göstərəcəm və dərk keçəndə demişdim ki, oturun o sizə əzbər yazın. Dönə dördündə tapşırmışdım özə. Demişdim ki, keçən ilin qəbulunda var. Deyəcəm, indi səhifə neçədir? O sual mənə tanış gəlir, müəllimə. Yəni elə bir oxumuşam, görmüşəm sanki. Səhifə 216-dadır, bəlkə də ola bilər. Bax, formalar. Formalara aiddir. Form view, layout view, design view. Layout, design və form. Amma formu datasheet-dən əvəz ediblər. Burada datasheet view var. Layout var. Bir də design var. Cavabımız olacaqdır 2, 5, 6. Access-in sualıdır. 2, 5, 6 var. Bəli var. B variantı. Sonra baxdıq 43-cü suala. Doğru olmayan mülahizələri müəyyən edin. Doğru olmayan mülahizələri müəyyən edin. Əməli yaddaşda verilənlər müvəqqəti yadda saxlanılır. Düzdürmü? Təbii ki, düzdür. Yəni, əməli yaddaş RAM-dır. Orada verilənlər müvəqqəti yadda saxlanılır. Qrafik planşet daxil etmə qurğusudur. Bəli, ikincidə doğrudur. Keş yaddaş böyük tutumlu, amma aşağı sürətli yaddaşdır. Yox, aşağı sürətli yaddaş deyil. Skaner xaric etmə qurğusudur. Xeyr, skaner daxil etmə qurğusudur. CMOS yaddaş enerjidən asılı olan. Xeyr. Enerjidən asılı olan yaddaşlara aiddir RAM, keş yaddaş, video yaddaş, registr yaddaş. 5 də yanlışdır.
Bizə olacaqdır burada cavab 3, 4, 5. D variantı. Ay maşallah, bizdə nə istənir? Deyir, cari slaydının obyektlərinə verilmiş animasiya effektinin ardıcıllığına. Bu da o on click start with previous, start after previous'dur. With previous, after previous, bir də on click. Baxın, animations tabında yerləşir. Buna bir effekt verək. With previous, after previous. Və yerləşdiyi rent qrupu da timing rent qrupudur. Timing. Bu sualda bizdən onu istənir. Və cavabımız olacaqdır animations da timing rent qrupu. D variantı. Qırx beş. Bütün işçi stansiyaları vahid mərkəzə. Vahid mərkəzə birləşən təbii ki də ulduz topologiyasıdır. Ulduz. Bu da topologiyalar dərsindədir. Lokal şəbəkələr dərsində. Ulduz topologiyasında bütün kompüterlər mərkəzdən asılı olurlar. Bu şəkildə mərkəzi qovşaq olur ulduz topologiyasında. Baxaq 46-cı suala. Aşağıdakılardan hansıları mak ünvanıdır? Mak ünvanı necə idi? Mak ünvanı 16-lıq say sistemi əsasında işləyən ünvan idi. Hərflər A-dan F-ə qədər olardı. A, B, C, D, G və F. 6 hissədən ibarət olmalıdır. Hər bir hissədə 2 dənə simvol iştirak edə bilər. Birinci doğrudur. 6 hissədən ibarətdir. Hərfləri normal. Hər bir hissədə də 2 dənə simvol var. B variantına baxıram ki, B variantda H hərfi burada səhvdir. Yanlışdır. Üçüncüdə 5 hissədən ibarətdir. 3, 4, 5 yanlışdır. Dördüncü doğrudur. Beşinci yanlışdır. Çünki burada 3 dənə simvol verib ola bilməz. Altıncı da doğrudur. Cavabımız olacaqdır 1, 4, 6. Müəllimə, o ortasında tire işarəsi var ya, o olsa da olar, olmasa da olar, hə? Müəllim, sonuncu səhvdə axı, baxın, 5 hissədən ibarətdir. 5 dənədir. 1, 2, 3, 4, 5. A, hə, düz deyirsən. 5 dənə hissədən ibarətdir. Aysel. Çox sağ ol, Aysel. Mənim Aysel şoka düşüb özü də. Həmişə səhlənkarlıq eləyən adam onu gördü. Hə, heç mən ona diqqət eləmədim. 5 dənə hissə veribdi. Kimsə nəsə sual verdi. Mən sual verdim müəllimə. Orada mənə rast gəlmişdi. Orada tiresiz idi. Qoşa nöqtə vermişdi. Necə? Qoşa nöqtə ilə veribsə də doğrudur. Tren ilə veribsə də. Yox, qoşan makı deyirsinizsə, qoşan nöqtə də deyildi. Şeydə elə aralı vermişdilər 6 dənəli. Yəni elə də mümkündür onda. İndi hansı səhv olmayacaq yəni. Yox. Ya tren olmalıdır, ya da qoşa nöqtə olmalıdır. Ya tren ya da qoşa nöqtə. Yaxşı. Gələk baxaq 47-ci suala. Palitrasını deyir 24 dənə rəng. Biz bilirik ki, rəng böyük N deməkdir. Amma mənə lazımdır. Mənə kiçik N lazımdır. Amma mən 24-ü kiçik N şəklində heç cürə göstərə bilmirəm. Deməli, 2-nin qüvvətlərinin arasına şəklində göstərməliyəm. 24 2 üstü 4 ilə 2 üstü 5-in arasında yerləşir. Və burada götürüləcəkdir 5 bit. Yəni 24-ün yerinə mən yazacağam 5. Həcm yazıram. Bit bərabərdir 5 vurulsun. Piksellərin sayını veribdir 800-ün 400-ə. 800 vurulsun 400. Biz bilirik də ki, bu N-dir, bu A-dır, bu da B-dir də. ABN düsturudur, yəni bu. Bir də sürət və zamanla bağlı olan düsturumuz var. V vurulsun T. Biz indi bunları bir-birinə bərabərləşdirəcəyik. Niyə? Çünki burada deyir zamanın ilk yarısında 16.000 bitdir, digər yarısında 24.000 bitdir. Bu düsturları bir-birinə bərabərləşdirib həll eləyək. Yazıram 5 vurulsun 800 vurulsun 400 bərabərdir. Mənə deyir zamanın ilk yarısı, yəni T bölünsün 2.
Zamanın yarısı deməkdir bu. 16.000 sürətlə vuracam 16.000-ə. Çünki sürət vurulsun zaman mənə həcmi verir. Toplansın. Digər zamanın yarısı vurulsun 24.000, 24.000. Bunu həll eləyəcəm. Bu 16.000-dən içinə apardım, burada qaldı 8.000. 24.000-dən içinə apardım, burada qaldı 12.000. Alıram. 5 vurulsun 800, vurulsun 400, bərabərdir 800T. Toplansın. 800 eləmək 8000T, toplansın 12.000T. Alırıq 5 vurulsun 800, vurulsun 400, bərabərdir 12.000, 20.000. 20.000 T'yə. Bu 0, bu 0, bu 0, bu 0. Yerdə qaldı. Yerdə qalır. Yerdə qalır. 5 vurulsun 8 vurulsun 4 bərabərdir 2 vurulsun T'yə. Buradan da bundan buna aparaq qalsın burada 2. T də bərabərdir 5 vurulsun 8 vurulsun 2. Bizə verəcəkdir 80. 80 saniyə. Bu qədər. Bu oldu bizim maraqlı suallarımızdan biri. Müəllimə, bir də burada siz Bir dəqiqə bunu saxlayın, mən skrin eləyim də mən. bölürdünüz, siz 8-ə bölürdünüz hərdən. O byte olanda eləyirik. Byte-dan bitə keçirəndə 8-ə bölürdük. Burada amma Hə, bizdən heç burada nə istənilmir. elə bitlə verdiyinə görə biz bunu heç Elə nəyə bitdən bölmürük. verdik, bitdən də hesabladıq. Çox sağ olun müəllim. Buyur. Gəldik 48-ci suala. Excel'in sualıdır. If'in qaydasıdır. Biz if'in qaydasında nə demişdik? Demişdik ki, əgər şərt ödənsə birinci hesablanır, ödənməsə ikinci hesablanır. İndi burada verilən şərt əgər ödənsə birincini hesablayacaqsınız, ödənməsə ikincini hesablayacaqsınız. Gəlin baxaq. C üçün yerinə nə durur? C üçün yerinə 4 durur. 4. Böyük bərabərdirmi? Sam A2 B3. A2-nin yerində 1 durur. B3-ün də yerində B3 2 durur. Düzəldim də. 4 böyükdür 3-dən. Bəli. Deməli, produktu hesablayacağım. Produkt. A1-in yerində 5 durur. B2-nin də yerində 6 durur. 5'e vuracağım 6'ya çünkü produkt hasıl deməkdir. Ya bizə verəcəkdir 30'u. Heç pul etmədim. Niyə? Çünki şərtim ödəndi. Cavabımız olacaqdır 30. Növbəti 49-cu sual. Hansı adlardan fail adı kimi istifadə etmək olar? Fırını olmaz. John olmaz. Nul olmaz. Nul olmaz. Olacaqdır 2, 5, 6, 8. Bildikdə nəyə görə olmaz? Çünki fail və qovlunun adında istifadə oluna bilməyən adlar idi. Baxdıq 50-ci suala. Sosial şəbəkə. Demişik ki, harada qəribə-qəribə adlar gördünüz, birinci o sosial şəbəkəyə aiddir. Snapchat da sosial şəbəkədir, QQ da. Bir aiddir acı. Browser proqramlarına aiddir. Safari, axtarış sistemi. Axtarış sistemi Bing-dir. Bing. Üçə aid. Browserdə aiddir Safari'dən Firefox. 2 də aiddir B-də. 1A, S, 2, B, D, 3 də Y.